Təqdim edilən bu videoda düşmənə məxsus növbəti hərbi təyinatlı obyektin məhv edildiyini izləyirsiniz. Avtomobil texnikası ilə həmin əraziyə gətirilən düşmən əskərləri uzun müddətli atəş nöqtəsində mövqə tutublar. Videoda Tovuz rayonu istiqamətində bölmələrimizin mövqələrini və yaşayış məntəqələrimizi atəşə məruz qoyan Ermənistan silahlı qüvvələrinə məxsus həmin uzun müddətli atəş nöqtəsinin məhv edildiyi aydın surətdə müşahidə olunur.